Salam değerli abituriyentler, hər vaxtınız xeyir olsun. Bugün sizinle Dövlət İmtihan Mərkəzinin təşkil etdiyi sınağın coğrafiya suallarına baxacaq. İlk sualımıza baxaq. Miqrasiya prosesinə uyğun olanları müəyyən edin. Ağıl axınları təbii ki, miqrasiya prosesinə aiddir. Çünki əvvəllər miqrasiya əsasən əzələ axınları üzərində baş tuturdu. Yəni, əsas əzələ güclü insanlara ehtiyac var idi. İndi isə daha sabadlı və ağıllı insanlara ehtiyac var. Ona görə də artıq dünyada ağıl axını üstünlük təşkil edir miqrasiyada. Təbii ki, bir doğru cavabdır. Demarkasiyanın ümumiyyətlə miqrasiya ilə əlaqəsi yoxdur. Gastarbeiter, bəli, qonaq işçilərə deyirlər, bu da miqrasiya ilə əlaqəlidir. Demografik keçidin aidiyyatı yoxdur, inversiyanın aidiyyatı yoxdur. Təbii ki, düzgün cavab 1-3 bəbəndə olacaqdır. İkinci sualımıza baxaq. Naxçıvan İqtisadi Rayonunda əkinçiliyin intensiv suvarma tələb etməsinin başlıca səbəbi. Ümumiyyətlə, biz bilirik ki, hansı ərazilərin suvarmaya ehtiyacı var? Təbii ki, rütubət çatışmayan ərazilərdə. Yəni, ya yağıntı az düşməlidir, ya buxarlanma çox getməlidir. Və yaxud da yəni, rütubətmə əmsalı vahiddən aşağı olmalıdır ki, suvarmaya ehtiyac duyulsun. Naxçıvanda da yəni, bu amillər olduğu üçün suvarmaya ehtiyac var. A bəndi, rütubətli subtropik iqlimə malikdir. Xeyr, kontinental ərazidir Naxçıvan. Çay şəbəkəsinin sıxlığı aidiyyatı yoxdur. Buxarlanma qabiliyyətinin yüksək olması tamamilə doğrudur. Yəni burada yuxarılanma qabiliyyəti yüksəkdir deyə torpaqda rütubət çatmır. Ona görə də suvarmaya ehtiyac duyulur. Düzgün cavab C bəndi. Azərbaycanın landşaftları ilə bağlı verilmiş fikirlərdən hansı yanlışdır? İntrazonal landşaftlar yerli amillərin təsiri ilə formalaşır. Ola bilər. Dağ landşaftları nisbətən zəif mənimsəlmişdir. Tamamilə doğrudur. Çünki belə dedi, daha çətindir onu mənimsəmək reliefin hündür olduğuna görə. Landşaft sinifləri iqlim tiplərinə əsasən ayrılır. Xeyr, landşaft sinifləri əsasən reliefə görə ayrılır. Elə yanlış cavab C bəndidir. Düzənlik landşaftları aqroiqlim ehtiyatları ilə daha yaxşı təmin olunmuşdur. Tamamilə doğrudur. Orta Araz vilayətində Nival buzlaq landşafta bəli qapıcıqda rast gələ bilər. Keçək 34-cü suala. Azərbaycan sərhədində yerləşən ölkələri və coğrafi obyektləri müəyyən edin. Demək, sərhədin uzunluğu 1007. Biz bilirik ki, biz Ermənistanla 1007 km sərhədə malik. Ona görə bir Ermənistan. Gəlin görək, hansı variantlarda birinci Ermənistanda? A. Rusiya olmaz. Y. İran olmaz. Aha. İkincinə baxırıq. 471 km mazımsay. Demək, 2 Gürcüstanla olmalıdır. Demək, bir Ermənistan, 2 Gürcüstan. Hansı variantlardadır? Ya B variantıdır, ya da D variantı. Yəni D variantı da uyğun gələr, B variantı. İndi Ermənistanla Şahdağ silsiləsi, bəli, sərhəddə yerləşir. Lakin Qarabağ silsiləsi yerləşmir. Ona görə də biz buradan B bəndini atdıq. İndi gəlin D bəndini yoxlayaq, görə uyğun gəlirmi? Ermənistan, bəli, Şahdağ silsiləsi və Şərqi Göysə. Bəli, Ermənistanla sərhəddə Şahdağ silsiləsi, Qarabağ vulkanik yaylası, Şərqi Göysə, yəni silsilələri yerləşir. Doğrudur. 2. Gürcüstan. Bəli, sərhədimizin uzunluğu 471 km-dir. Mazımçay sərhəd boyu axır və Qarayazı dövlət qoruğu da təbii ki, bura aid olar. 2 də doğrudur. 3. İran. Bəli, 765 km İranla sərhədik biz. Və İranla sərhəddə Muğan düzü də yerləşir. Muğan düzü və Araz çayı. Tamamilə doğrudur. Demək, bizim sualımızın düzgün cavabı D bəndidir. 35-ci sualımıza baxaq. Uzunluğu 2000 km olan çayın mənbəyində atmosfer təzyiqi 360 mm civə sütunu, mənsəbində isə 760 mm civə sütunu olarsa, bu çayın orta meyilliliyini tapın. Ümumiyyətlə, biz çayın meyilliliyini tapmaq istəyiriksə, ilk öncə, deməli, çayın biz meyilliyi düşdürün bilməli. Yəni, M bərabərdir, D bölünsün, L. Yəni, düşmə bölünsün uzunluğa. İndi çayın uzunluğu bizə məlumdur. L bərabərdir 200 km, 2000 km. İndi bizə D-yi tapmaq lazımdır. D də çayın mənbə ilə mənsəb arasındakı hündürlük fərqidir. İndi burada mənbədə atmosfer təzyiqi 360, mənsəbdə isə 760-dır. Demək, bunlar arasındakı biz birinci atmosfer təzyiqi fərqini tapsaq, görərik ki, 400 mm civə sütunu edir. Və bir 10 metrdə 1 mm civə sütunu düşdüyü üçün biz 400-ü 10-a vursaq, eləcə 4000 metr. Yəni, dağın mənbə, daha doğrusu çayın mənsəbi ilə mənbə arasında 4000 metr məsafə vardır. Buradan yenə də M bərabərdir. D-nin yerinə qoyuruq 4000.
Elin yerine koyuruq 2000. Təbii ki burada da düzgün cevab olacaq. 2 metr bölünsün kilo metr. Cevab B bəndi. Növbəti sualımıza baxaq. Orta Araz vilayətinin iqlim tipləri və yarım tipləri. Deməli, Naxçıvan ərazisində dağ tundra iqlimi bəli mövcuddur. Biri seçək. Yayı quraq keçən soyuq iqlim bəli əsasən Naxçıvanda və qismən Talış dağlarında vardır. Aiddir. Yarım səhra və quru çöl. Bəli, qışı soyuq keçən yarım səhra və quru çöl var. Qışı quraq keçən mülayim isti. Ümumiyyətlə Naxçıvanda mülayim isti yoxdur. Yağıntıları bərabər bəlinə mülayim isti yoxdur. Naxçıvanda yarım səhra, soyuq və dağ tundra iqlimidir. Onun üçün düzgün cavab 1, 2, 3 A bəndi olacaqdır. 37-ci suala baxaq. Üzvi aşınmanın daha intensiv getdiyi məntəqələri müəyyən edin. Biz bilirik ki, üzvi aşınma yəni canlı aləmin çox olduğu ərazilərdədir. Təbii ki, məsələn, biz burada lap yüksək dağlıq əraziləri, yəni subnival nival əraziləri, yarım səhraları atmalıyıq. Bax, bir yarım səhra ərazisi olmaz. 5 yarım səhra ərazisi olmaz. 4 yarım səhra ərazisi olmaz. 2 təbii ki olar. 3 olar. 7 olar. 8 olar. Yəni bu ərazilər təbii ki canlı aləmin çox olduğu ərazilərdir. 2, 3, 7, 8 düzgün cavab deməndir. Növbəti sualımıza baxaq. Şagirdlər Xəzər dənizi sahilindən atmosfer təzyiqi 760 mm zivə sütunu olan bir dəqiqə qoy. Dur istəyirəm. Bunu yığışdıraq, ümumiyyətlə bu nəsə düzgün işləmədi. Aha. Deyir ki, şagirdlər Xəzər dənizi sahilində atmosfer təzyiqinin 762 mm civə sütunu olduğunu müəyyən etdilər. Daha sonra onlar 40 dərəcəlik paralel boyunca qərbə doğru hərəkət etdilər və çatdıqları ərazidə atmosfer təzyiqini ölçərsən onun 758 mm civə sütunu olduğunu aşkar etdilər. Deməli, 762 mm civə sütunu hündürlüyüdən gediblər. Bir dəqiqə bunu bir daha yoxlayaq. Deməli, 762 mm civə sütunu hündürlükdən gediblər və 758 mm civə sütununa düşüb temperatur. Yəni, 4 mm civə sütunu dəyişib. Daha doğrusu, atmosfer təzyiq, üzr istəyirəm. Biz bunu hündürlüyə çevirsək, 40 metr eləyər. 40 metr. Dəniz səviyyəsində təqribən 0 metr götürsək, yəni bu harca 40 metr hündürlüyüdə olan bir ərazi olmalıdır. Yəni, düzənli ərazi biz bunu hesab edə bilərik. Təbii ki, bu ərazi əsasən düzənliklərdən ibarətdir. Tamamilə doğrudur. Çünki aşağı hündürlüyə malikdir. Boz çəmən və ya boz qonur torpaqları rast gəlinir. Bəli, çünki bura belə də alçaq ərazilər olduğu üçün və Xəzər dəniz sahillərində əsasən yarım səhra quru çöl iqlimi olduğu üçün, landşaft olduğu üçün boz çəmən və boz qonur torpaqlara biz rast gələ bilərik. İki də doğrudur. Nival buzulaq təbii ki yüksək dağlıqda olur. Buna aidiyyatı yoxdur. Ölkəmizin əsas yay otlaqları. Biz bilirik ki bu qış otlağı ola bilər. Amma yay otlaqları əsasən belə deyək də subalt və alt çəmənliklərində. Yəni biraz yüksək dağlıq ərazilərdə mövcuddur. Ona görə bu da yanlışdır. Aqroiqlim ehtiyatları ilə yaxşı təmin olunmuşdur. Olar. Çünki temperatur yüksək olacaqdır. 4-cü dövrün vulkanik surlarına biz Qarabağ vulkanik yarısında rast gəlirik ki o da hündür ərazidir. Ola bilməz. Demək düzgün cavab 1, 2, 5 Y bəndi olacaqdır. Aha. Növbəti sualımıza baxaq. Yerin coğrafi qütblərinə aid olmayan əlamətlər. Yerin coğrafi qütbləri demək bütün meridianlar coğrafi qütblərdə birləşir. Tamamilə doğrudur. Yerin öz oxu ətrafında fırlanma zamanı ən böyük çevrə cızır. Xeyr. Biz bilirik ki, bunlar ümumiyyətlə hərəkətsiz nöqtələrdir. Ona görə böyük çevrələr cıza bilməz. Elə yanlış cavab budur. Yerin xəyali fırlanma oxunun onun səthi ilə kəsdiyi nöqtələrdir. Doğrudur. Yerin fırlanması zamanı praktik olaraq hərəkətsiz nöqtələrdir. Doğrudur. Ekvatordan eyni məsafədə yerləşirlər. Doğrudur. Növbəti suala baxaq.
Boksit ehtiyatları Yamayka, Polşa, Metalurgiya. Biz bilirik ki boksit ehtiyatları Yamayka'da olur ama Polşa'da olmaz. Ona göre bir getdi. Su ehtiyatları Kanada, Norveç. Bəli, bu ərazilərdə su ehtiyatlarına zəngindir və bunlardan elektrik enerjisi almaq mümkündür. Ona göre iki doğrudur. Meşə Rusya, Qazaxıstan. Xeyr, Qazaxıstanın meşə ehtiyatları, yəni demək olar ki, yoxdur, zəifdir. Ona göre iki, daha doğrusu üçü də biz seçə bilmərik. Geotermal, İtaliya, Japonya, kimyası nəsə? Geotermaldan daha çox enerji alırlar, yəni elektroenergetikada istifadə olunur. Ona görə 4-də yanlışdır. Fosforit, ABŞ, Mərakeş, kimya sənayesi. Bəli, fosforit, yəni həm ABŞ-da, həm Mərakeşdə rast gəlir və kimya sənayesində istifadə olunur. 2-5 düzgün cavab A bəndi olacaqdır. Qırx birinci sualımıza baxaq. Aha, bizə işıqlanma qurşaqlarını soruşur. Biz ilk öncə bilək ki, baxın, biz ekvator xəttimiz 23,5 dərəcə şimal enliyi, 23,5 dərəcə cənub enliyi, 66,5 dərəcə cənub enliyi, 66,5 dərəcə şimal enliyi və 90 dərəcə. Biz bilirik ki, bu 23,5 dərəcə enlikləri arası tropik işıqlanma qurşağı, 23 ile 65 arası mülayim, 66 ile 90 arası qütb işıqlanma qurşağıdır. Deyir ki, günəş zenitdə olmur və gecə gündüzün adi növbələşməsi pozulmur. Təbii ki, bu mülayim işıqlanma qurşağıdır. Çünki günəş 23,5 dərəcə şimal enliyindən cənub enliyi arasında zenitdə olur və adi növbələşmədə qütbdə pozulur. Təbii ki, bu aid olacaq şimal mülayim işıqlanma qurşağına. 1-ə A doğrudur. Gecə gündüzün adi növbələşməsi pozulur. Təbii ki, bu qütb işıqlanma qurşağıdır. 2-3-B. Xəzər və Qaradəniz. Təbii ki, bu şimal mülayim işıqlanma qurşağında yerləşir. C. Cənubi Amerikanın ucqar nöqtəsi yerləşir. Bu cənub mülayim işıqlanma qurşağındadır. Bu da yəni verilməyib burada. Ona görə seçə bilmərik. Heç bir aid eləm olmur. Günəş il ərzində günorta vaxtı üfüqün həm cənub, həm də şimal tərəfində görünə bilər. Təbii ki, tropiklərin arasında günəş zenitdə olur. Ona görə 2-də Y. 1-ə A, C, 2-ə Y, 3-ə B. Təbii ki, düzgün cavab C bəndi olacaqdır. Növbəti sualımıza baxaq. Verilmiş xüsusiyyətlərin aid olduğu inzibati rayon. Deməli, ərazisi 2 tektonik zonada yerləşir. Əhalinin milli tərkibi mürəkkəbdir. Və bir neçə iqlim yarım tipində yerləşir. Təbii ki, bu Zaqatala rayonudur. Çünki Zaqatala rayonu həm Böyük Qafqaz, həm də Kürd çökməsinə aiddir, Qanxayircəy vadisi hissəsi. Əhalinin milli tərkibi təbii ki, mürəkkəbdir, yəni burada müxtəlif xalqlar yaşayır. Bir neçə iqlim yarım tipə malikdir. Bəli, yağıntılar qışı quraq keçən mülayimistir, yağıntılar bərabər paylanan mülayimistir və s. Yəni bu tipli iqlim tiplərinə rast gəlmək olur. Ona görə 5 düzgün cavabdır. Daha sonra növbəti sualımıza baxaq. Əhalinin sayı 26,5 milyon nəfər, sahəsi isə 640 min kvadrat kilometrdir. Sahəsinin 4 cm kvadrat kilometrlə göstərildiyi xəritənin miqyasını və əhalinin sıxlığını tapın. Birinci biz miqyas düsturuna baxsaq, həqiqi sahə bərabərdir xəritə üzərindəki sahə vurulsun miqyasının kvadratına. Həqiqi sahə bizdə burada 640 verilib. Xəritə üzərindəki sahə 4 bərabərdir m kvadrat. Buradan m kvadrat bərabərdir. Biz 640-ı 4-ə bölsək 160 daha doğrusu 640 min. Bu da eləcə 160 min. Təbii ki, burada da M də bərabərdir 400-ə. Miqyas formasında göstərsə, arxasına 5 sıfır əlavə edərik. 400, arxasında 5 sıfır. Aha. İndi əhalinin sıxlığını da tapmaq üçün təbii ki, sıxlıq bərabərdir əhali bölünsün əraziyə. Deməli, əhalisi 25 milyon 600 mindir. Bölünsün ərazisi də 640 mindir. İndi biz buradan təbii ki, ixtisar işləri yaparsaq, qalır 256.
bölünsün. 2560'ı bölsək 64'ə. Təbii ki, sıxlıq da olacaq 40. Deməli, əhalinin sıxlığı 1 kvadrat kilometre 40 nəfər və miqyasda 1 bölünsün 40 milyon. Təbii ki, düzgün cavab B variantı. Növbəti sualımıza baxaq, 44-cü suala. Şəkildə verilən okyan dibinin relyef formalarına müvafiq ardıcılıqla düzdüyü sıranı müəyyən edin. Biz şəkildə diqqətlə baxsaq, bir, təbii ki, başlanğıc hissə şelf zonasıdır. Şelf. İki, okyan dibi, yəni ki, abisal düzənliklərdir. Üç isə təbii ki, qalxmaş ərazilər, yəni orta okyan dağ silsilələri. Orta okyan silsilələr. Şelf, abisal düzənliklər, orta okyan dağ silsilələri, düzgün cavab A bəndi. Növbəti sualımıza bax. Deməli, xəritə sxemə əsasən boru kəmərlərinin və onların uzunluqlarının azalması ardıcılığını göstərin. Biz bilirik ki, birinci ilə göstərilən Bakı Ceyhandır. Bakı Ceyhan. Təbii ki, Bakı Ceyhan uzunluğu 1768 kilometrdir. Daha sonra 3 ilə göstərilən Bakı Novorossiskidir. Bakı Novorossiskinin də uzunluğu 1347 kilometrdir. Və 2 ilə göstərilən isə Bakı Supsadır. Və Bakı Supsanın da uzunluğu 837 kilometrdir. İndi biz azalan sıra ilə deyilsə, başlamalıyıq. Bir Bakı Ceyhan. Deməli, bir olmalıdır Bakı Ceyhan. Daha sonra 3 gəlməlidir Bakı Novorossiski və 2 isə Bakı Supsa. Təbii ki, düzgün cavab D bəndi olacaqdır. Növbəti sualımıza baxaq. Cədvəldə illər üzrə A və B ölkələrin əhalisinin sayı göstərilmişdir. Buna əsasən düzgün fikirləri müəyyən edin. Deməli, A ölkəsi üçün əhalinin təbii artımının ikinci tipi səciyyəvdir. Ümumiyyətlə, biz əhalinin təbii artımını bilmək üçün təbii ki, biz burada hər 1000 nəfərə nə qədər artımın olmağı hesablamalıyıq. Deməli, A ölkəsində artıb olub 57 milyon, yəni 2015-dən 2019-a qədər, yəni 4 il ərzində 57 milyondan biz 57 milyon 240 mindən biz təbii ki 54 milyonu çıxsaq, burada görürük ki 3 milyon 240 min nəfər əhali artıbdır. İndi biz bunu hər 1000 nəfərə hesablasaq, deməli 54 milyon nəfərə təbii artım 3 milyon 240 min nəfər olub. Deməli 1000 nəfərə x. Təbii ki biz buradan hesablama aparsaq 3 milyon 240 mini vurarıq 1000-ə, bölərik 5 milyon 400 minə. Daha doğrusu, üzr istəyirəm, 54 milyona. Demək, x buradan 60, bu 4 il ərzində 60 nəfər artıb. 1 il ərzində də təbii ki 15 nəfər artıb. Demək, A əhalinin artımının ikinci tipinə aiddir. İndi B ölkəsinə baxaq. Burada 63 milyon 240 minə təbii ki biz 62 mini çıxsaq, daha doğrusu 62 milyonu çıxsaq, demək eləyər 1 milyon 240 min. Deməli, hər 62 milyona 1 milyon 240 min artıbsa, 1000 nəfərə təbii ki x. Biz buradan 1 milyon 240 mini vurarıq 1000-ə, bölərik 62 milyona. Təbii ki burada x bərabər 20 alınar. Bu 4 ilədir. Təbii ki 1 ilə də 5 nəfər. Demək biz buradan belə başa düşdük ki A 15 nəfər artı, yəni 12 nəfərdən çox olduğu üçün ikinci tipə aiddir.
B isə cəmi 5 nəfər artır deyə birinci tipə aiddir. Şimdi baxaq. A ölkəsi əhalinin təbii artımın ikinci tipinə aiddir. Tamamilə doğru. Biri seçirik. Hər iki ölkədə millətin qocalması müşahidə olunur. Xeyr, bu B-də ola bilər, amma A-da təbii ki bu cür deyil. Yəni təbii artım çoxdur, ikinci tipə aiddir. B ölkəsində əhalinin orta illik artımı 310 milyondur. Deməli, B ölkəsində ümumi artım 2 milyon, daha doğrusu 1 milyon 240 min idi. Bu da 5 il ərzində, yəni bu qədər artımdır, daha doğrusu 4 il ərzində. Biz bunu 4-də bölsək, 310 min eləyər. Bu da tamamilə doğrudur. Üçüncü fikir də doğrudur. B ölkəsi Mərkəzi Afrikada yerləşir. Xeyr, təbii ki bu hardasa yəni inkişaf etmiş ölkə və yaxud da birinci tipə aid olmalıdır. Amma Mərkəzi Afrikada biz bilirik ki artım çoxdur. Ona görə 4-ü seçə bilmərik. A ölkəsində demografik böhran baş verir. Tamamilə yanlışdır. A ölkəsi əmək ehtiyatları ilə yaxşı təmin olunmuşdur. Doğrudur. Çünki burada əhalinin artımı çoxdur. Demək əmək ehtiyatları da yaxşı təmin olunubdur. Demək düzgün cavab 1, 3, 6 B variantı olacaqdır. Növbəti sualımıza baxaq. Xəritə çıxımdə verilmiş ölkələrə müvafiq gələn variantları uyğunlaşdıraq. Federativ inzibati ərazi quruluşuna malikdir. Təbii ki, burada 3-ə aiddir. Malayziya federativdir. 3-ə A. Sosialist ölkədir. Təbii ki, bu Laosa aiddir. Daha doğrusu, üzr istəyirəm. Xəritəni biraz yaxşı görmək mümkün deyil, amma bəli, Laos olacaq. Demək, 1-ə olacaq B. Brunei ilə həmsərhəddir. Təbii ki, bu Malayziya aiddir. Respublika idarə etmə formasına malikdir. Təbii ki, bu Laosa aiddir. Paytaxtı Bangkok şəhəridir. Təbii ki, bu da Taylanda aid olacaq. Deməli, 1-ə B, D, 2-ə Y, 3-ə A, C. 1-ə B, D, 2-ə Y, 3-ə A, C. Təbii ki, düzgün cavab A variantı olacaqdır. Okean və materik tipli yer qabığının fərqli cəhətləri. Deməli, biz bilirik ki, Nazka litosfer tavasının əsasını təşkil edən yalnız okean yer qabığıdır. Ona görə bu fərqlidir. Biri seçirik. Çökmə süxurları ilə örtülmüşdür. Hər ikisində çökmə süxur mövcuddur. Granit qatına yalnız materik tipli yer qabığı aiddir. Ona görə bu da fərqli cəhətdir. Bazalt qatı mövcuddur hər ikisində. Demək, düzgün cavab 1, 3, D variantı olacaqdır. 49-cu suala baxaq. Atlantik okeanı hövzəsində yerləşir. Təbii ki, bu Fransaya aid olan Marsel və Havr'dır. Ona görə 1-ə A. Sakit okean sahilində yerləşir. Təbii ki, bu ABŞ-da Los Angeles və Yaponiyada Yokohama olacaq. Ona görə 2-ə B. Fransanın mühüm dəniz limanlarıdır. Təbii ki, bu Marsel-lə Havr'dır. Ona görə 1-ə C. Şimali Amerikanın mühüm hava və dəniz limanlarıdır. Bu New York və San Francisco olacaq. Təbii ki, 3-ə D. ABŞ və Yaponiya arasında ticarət əlaqələrində mühüm rol oynayacaq. Təbii ki, bu Los Angeles və Yokohama. Bu da Y. Deməli, 1-ə A, C. 2-ə B, Y. 3-ə D. Düzgün cavab Y variantı. 50-ci suala baxaq. Buğda istehsalının çəltik istehsalından fərqi. Biz bildiyimiz kimi, buğda əsasən mülayim iqlim qurşağında becərilir. Bu tamamilə doğrudur. Biri seçək. Avropada istehsalı azdır. Xeyr, bu yanlış cavabdır. Taxıl bitkiləri içərisində daha çox ərazidə becərilir. Bəli, buğda tamamilə doğrudur. Daha arealı daha böyükdür. Beynəlxalq ticarətdə böyük əhəmiyyətə malik deyil. Xeyr, böyük əhəmiyyətə malikdir. Əslində buğda. Çin ən böyük ixracatçısıdır. Təbii ki, yanlışdır. Ən böyük ixracatçıları Rusiya, Ukrayna, Kanada kimi, Avstraliya kimi ölkələrdir. Əsas ixracatçılarına Kanada, Avstraliya, Argentina aiddir. Tamamilə doğrudur. 1, 3, 6 düzgün cavab C bəndi olacaqdır. 51-ci suala baxaq. Böyük Alagöl, Göygöldən fərqləndirən əlamət. Dağ çəmən landşafında yerləşir. Xeyr. Dağlıq ərazidə yerləşməsi hər ikisinə aiddir. Şirin sulu və axarlı olması hər ikisinə aiddir. Dağ meşə landşaftında Göygöl yerləşir. Böyük Alagöl dağ çəmən landşaftında yerləşir. Hə, çox üzr istəyirəm. Burada A bəndi düzgün cavab. Böyük Alagöl dağ çəmən
Göygöl isə dağ meşə landşaftında yerləşir. Dağ meşə. Hə. Böyük Alagölü Göygöldən fərqləndirən cəhətlərsə elə düzgün cavab A bəndə olacaq. Dağ çəmən landşaftında yerləşməsi. Növbəti sualımıza baxaq. Deməli Euler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. Burada bizə 2 dənə diaqram verib. Düzdür, biz diaqramı tam yaxşı görə bilmirik, amma hardasa görürük ki, yağıntıların miqdarı 700 mm-ə yaxındır və hardasa yağıntılar bərabər paylanıb. Bu mülayim dəniz. Biz bunu hesab eləyə bilərik. İkinciyə baxsaq, temperatur yüksəkdir. Yay ayları, daha doğrusu qış ayları çox quru, yay ayları isə daha rütubətlidir. Demək bu, şimalın subtropiki olur, subekvatorial ola bilər. İndi gəlin baxaq, enliyarpaqlı meşələr əsasən mülayim dənizdə yayılıb. Ona görə bir aid olacaq birə. Əlverişli iqlim şəraitinə malikdir hər ikisi, ortaq cəhət. Savanna və seriş meşələr təbii ki, subekvatorial zona. 2-3. Qırmızı qonur torpaqlar təbii ki subekvatorial zona 2-4. İlin bütün fəsilləri aydın müşahidə olunur. Bu təbii ki enliyarpaqlı meşələr çünki mülayim iqlim qurşağına düşür. 5. Daha çox mənimsənilmiş ərazilərdir. Təbii ki hər ikisi daha çox mənimsənilir. Ona görə 1-ə 2-5, 2-yə 3-4, 3-ə 2-6. Deməli 1 5 3 4 2 6. 1 5 3 4 2 6 təbii ki düzgün cavab Y bəndidir. Bir daha bax. Enliyarpaqlı meşələr təbii zonası geniş almışdır. Bəli. 1-ə aiddir. Əlverişli iqlim şəraitinə malikdir. Hər ikisi savanna və seyrək meşələri aiddir. Subekvatorial qırmızı qonur torpaqlardır. Bu da subekvatorial. İlin bütün fəsilləri aydın müşahidə olunur. Mülayim, daha çox mənimsənilmiş ərazilərdir. Bu da hər ikisi tamamilə doğrudur. Daha sonra 53-ə baxaq. Neogen yaşlı çuxurların daha geniş yayıldığı ərazilər. Azərbaycanda neogen çuxurları deməli yayılmışdır Abşeronda, Ceyran çöldə və Qusar mali düzənliyidə. Verilənən ərazilərdən 3 Ceyran çöl, təbii ki 6 da Abşerondur. Ona görə düzgün cavab 3 6 olacaqdır. Daha sonra neft sənayesinin daha yaxşı inkişaf etdiyi ərazilər. Təbii ki, neft sənayesi Azərbaycanda, Tataristanda və Türkmenistanda daha yaxşı inkişaf edir. Ona görə 3, 4 və 5 doğru cavab olar. Ha, 2,5 ton sudan 35 kg duz alınmışdır. Duzluğu müəyyən edin. Deməli, 2,5 tonunda 35 kg'dırsa, 1 tonunda da x. Buradan da biz 35'i 2,5'e bölsək, deməli, 35 bölünsün 2,5. Hə, cavab 14 olar. Deməli, 1 tonunda 14 kg, yəni ki, 1 litrində də 14 qram duzu var. Bu da ki, 14 promilli duzluq deməkdir. Növbəti sualımıza baxaq. Qütb səhraları üçün səciyyəvi olmayan əlamətlər. Havanın su buxarı saxlama qabiliyyəti yüksəkdir. Təbii ki, yanlışdır. Burada temperatur nə qədər aşağıdırsa, onun su buxarı saxlama qabiliyyəti də aşağıdır. Ona görə aid olmayan bir aid deyil. Buxarlanma qabiliyyəti ilə buxarlanma arasında fərq azdır. Buxarlanma qabiliyyəti ilə, bəli, burada buxarlanma qabiliyyəti də azdır, buxarlama da azdır. Bu tamamilə doğrudur. Havanın nisbi rütubətliyi aşağıdır. Təbii ki, havanın nisbi rütubətliyi əksinə yuxarıdır. Buxarlanma qabiliyyəti yüksəkdir. Buxarlanma qabiliyyəti təbii ki aşağıdır. Temperatur aşağı olduğu üçün. Albedo, əks etdirmə, bəli bu ərazilər buzlaq olduğu üçün albedo yüksəkdir. Qar xətti okean səviyyəsinə yaxındır. Bu da tamamilə doğrudur. Demək bir daha bax. Havanın su buxarı saxlama qabiliyyəti yüksəkdir. Bu yanlışdır. Buxarlanma qabiliyyəti ilə buxarlanma qabiliyyəti arasındakı fərq azdır. Doğrudur. Havanın nisbi rütubətliyi aşağı yox, yuxarıdır. Buxarlanma qabiliyyəti yüksəkdir. Hə, yanlış istəyir də bizdən. Buxarlanma qabiliyyəti yüksək yox, təbii ki aşağıdır. Ona görə 1 3 4 düzgün cavab olacaq. Albedo yüksəkdir, doğrudur. Qar xətti okean xəttinə yaxındır, bu da doğrudur. Aha. Baxaq 57-ci sualımıza. Deməli, deyir ki uyğunluğu müəyyən edin. Əxəqqar yaylası, Efiopiya yaylası, Şərqi Afrika yaylası. Nil çayının ən böyük sağ qolu buradan başlayır. Deməli, təbii ki, bu Efiopiya yaylasından başlayır. Ona görə 2-yə A. Fəaliyyətdə olan vulkan mövcuddur. Bəli, Kilimanjaro vulkanı Şərqi Afrika yaylasında. Sutkalıq temperatur amplitudu daha böyükdür. Təbii ki, bu səhralıq ərazi Əxəqqar yaylası olacaq.
Aha, Materik'in ən hündür nöqtəsi, yenə də Kilimanjaro, bu şərqi Afrikadadır. Denudasiya ve aşınma nəticəsində kəskin parçalanmış şahid dağlarda, təbii ki, Əxəqqarda olacaqdır. Daha sonra situasiyamıza keçid eləyək. Deyir ki, relief ve iqliminin asılı olarak her bir regionun özünə məxsus çay şəbəkəsi yaranır. Çaylar müxtəlif xüsusiyyətlərinə göre bir-birindən fərqlənir. Verilmiş göstəricilərdən istifadə etməklə A ve B çaylarını təhlil etmək mümkündür. A ve B çayları eyni iqlim qurşağı daxilində enlik istiqamətində axır. A çayının mənbəyində havanın temperaturu 4.8, mənsəbində isə 19.2 dərəcədir. Uzunluğu 320 km'dir. B çayının mənbəyində isə havanın temperaturu 4.4 dərəcə Selsiyə, mənsəbində 19.6 dərəcə Selsiyədir. Uzunluğu 2500 km'dir. Deyir, verilmiş göstəricilərə əsasən mənbə ilə mənsəbi arasındakı təbii komponentlər daha az dəyişikliyə məruz qaldığı çayı müəyyən edin. Və fikrinizi əsaslandırın. Təbii ki, bu hündürlüyü daha az olan. Demə, verilmiş göstəricilərə mənbə ilə mənsəbi arasında təbii komponentlərin daha az dəyişikliyə məruz qaldığı çayı müəyyən edin. Biz bunu hündürlüyə əsasən müəyyən edə bilərik. Təbii ki, A çayında temperatur 19.2 çıxılsın 4.8 bu da eləcək 14.4 dərəcə Selsi hər 1 metrə 6 dərəcə temperatur düşürsə x metrədə 14.4 dərəcə Selsi temperatur düşər. Aha, biz burada 14.4'ü 1000'e vurup 6'ya bölsek A çayının mənbə ilə mənsəbi arasında hündürlük fərqi 2400 metr olar. Yani çayın düşməsi 2400 metrdir. B çayının mənbəyində isə havanın temperaturu 4.4 dərəcə 19.6'dır. Deməli 19.6'dan da təbii ki, bundan da biz 4.4'ü çıxsaq, olacaq 15.2. İndi biz bunu hesablasaq, yəni düşməni tapsaq, təqribən 2500 metrdən, yəni yüksəkdir də. Və biz bunları təhlil eləsək, görərik ki, B-nin meyilliyi daha çoxdur, A-nın meyilliyi isə daha azdır. Təbii ki, daha az dəyişikliyə məruz qalan A ərazisi olar. Daha sonra biz burada cədvəli görə bilmədiyimiz üçün təbii ki, digər sualları cavablandıra bilmirik.